sağlam gülüş bəxş edən böyük sənətkarlarımız haqqında söhbət açmaq istəyirik. İşləri gücləri qutarıb, niyə baxacaqlar? Niyə baxacaqlar, yox, nəyə baxacaqlar? Bəli, yaman yerdə axşamladıq. Bu gün axşam? Yaxşı, sabah, ey sabah! Nə vaxt? Nə vaxt? Vallahi, heç başa düşə bilmirəm ki, niyə bizim qulubumuz cəmaatın xoşuna gəlmir? Biz nə eləyə bilərik, ağa bala?